Sabahınız xeyir olsun. 22 noyabr tarixli Telesəhəri izləyirsiniz hər birinizə. Xoş gün arzu edirəm. Bəli, xəbərlərə baxdıq. Bu sahədə aid olan ölkəmizə və dünyada baş verən ən son xəbər yenilikləri tanış olduq. Biz isə arda-arda sürətlərimizi sizə təqdim etməkdə davam edirik. Növbəti sürətimiz nədir? Tarda caz. Çox maraqlı. Sən danışacaqsan bu haqda. Mən heç bir anlayışım yoxdur. Bu eksperimentlərin olması məncə alqışlanandı. Çünki caz musiqisi bu azad bir musiqidir. Yəni sən cazı istənilən alətdə ifa edə bilərsən. Əgər tutaq ki, Hindistanda sitarda belə cazı ifa edirlərsə, nəyə görə Azərbaycan musiqi alətlərində caz olmasın? Təkcə tutaq ki, bizim bəzi dostlarımız var, ifa edirlər caz standartları, tarda, piano arayanda fərqi yoxdur, duet formasına. Climb into the moon, let me play among the stars. You are all I look for, all I worship and adore. In other words, please be true. In other words, I love you. Tarda da cazdır, niyə olmasın? Ha, əlbəttə. Onda mən cazın bu növünü sevirəm. Caz müxtəlifdir. Bunun baladası var, bunun swingi var, bunun bosanovası, bunun funkı var. Bu neydi? Bosanova? Bu hal-hazırda mən bir balada formasında ifa edə bilərəm. Bunu istəsən, bosanovada ifa edə bilərsən. Bunu da bəyənirəm. Bu da cazdır. Bu ritmlərdir, fərqli ritmlərdir. Bax ki, hər ritmə uyğun istənilən kompozisiyan səhvdir. Sən mənə cazı sevdirəcəksən. Caz xüsusi diqqət tələb edən bir sahədir. İlk öncə sənə belə gəliz gələ bilər. Bu nə musiqidir, bu nə, bunun avantqardı var bunun. Sadəcə başlamaq lazımdır sadəsindən və mürəkkəbindən doğru. Onda hər şey aydın olacaq. Bunun üçün sən mənim verilişlərimə baxmalısan. Həftənin 4-cü günləri 23:00-da qonşu mədəniyyət kanalında caz ulduzları verilişini izləməyə unutmayın. Azərbaycan xalq musiqisinin ifasında geniş istifadə edilən tar simli musiqi alətidir. Əsasən muğam üçlüyün tərkibində yer alır. Bugün texniki və dinamik imkanlarına görə müasir tar ən mükəmməl və təkmil çalğı alətlərindəndir. Əsrlər boyu formalaşıb təkmilləşən tar müasir dövrdə təkcə müşahidə edici deyil, həm də solo ifa olunur. Tarın təkmilləşdirərək müasir şəklə salınmasının muğamların inkişafında böyük rol olur. Bu sayədə müxtəlif ifa üsubları yaranıb. Əvvəl, məsələn, burada ifa olunurdusa, indi, məsələn, tarı biraz qabağa tuturuq əlimizi, biləngimizi, məsələn... Müasir tar, ifaçılıq sənəti bu sahəyə bənzərsiz yeni texnika, bədi üslub gətirib, Avropa musiqi alətlərinə xasışdırıb və nüansları duyaraq ifa etmək bacarığını formalaşdırıb. Bu imkanlar tar alətində fərqli janrlara da müraciət etmək üçün şərait yaradır. Gənc tarzənlərimiz də beynəlxalq arenada repertuar zənginliyi, ifaçılıq səriştələri ilə seçilir. Xüsusilə də bu musiqi alətində caz janrının ifası diqqəti cəlb edir. Cazı, məsələn, gələndə çox ifaçılara qulaq asmışam. Məsələn, Oscar Peterson. Oscar Peterson çox vaxt cazın blues janrına müraciət edib. O da setkadı. Yəni, blues deyəndə hamı onu bilir ki, yəni, baxır hansı, məsələn, tanınlıqda. Amma, məsələn, belə blues setkaları var. Bugün tarın dünya musiqi alətləri ailəsinə inteqrasiyası mümkün olur. Elə bunun nəticəsidir ki, tar ifaçılıq sənəti 2012-ci ildə UNESCO-nun qeyri-maddi mənəvi irs siyahısına daxil edilib. Günel İlqar, Xalid Əliyev, Valya Quliyeva, Telesəhər.